Paytaxtın və Abşeron rayonunun müxtəlif istiqamətlərində avtoxuliqanlıq edən, bunu sosial şəbəkələrdə paylaşan şəxs saxlanıldı. Özümə məxsus 90x550 Vesta markalı avtomobillə şəhərin müxtəlif istiqamətlərində avtoxuliqanlıq hərəkətləri etdiyim üçün və bu sosial şəbəkədə yayıldığı üçün Abşeron rayon polis idarəsi məni saxlayıb. Çalışacağam ki, bir də belə hərəkətlər təkrarlanmasın. Sosial şəbəkələrdəki videolardan sonra Abşeron rayonu Dövlət Yol Polisi Şöbəsi tərəfindən araşdırmalar başlanılıb. Məlum olub ki, sürücü rayon ərazisində mütəmadi olaraq bu tip qanuna zidd əməllərə yol verib. Sosial şəbəkələrdə yerləşdirilmiş görüntü ilə bağlı tərəfimizdən araşdırma aparılmış, sürücü Əzizov Murad Yasinoğlu olduğu məlum olmuş. Araşdırma zamanı təhlükəsiz şəhər kameralarına baxış keçirilmiş, sürücünün dəfələrlə rayon ərazisində inzibati xətalar məcəlləsini kobud şəkildə pozduğu aşkar olunmuş, sürücüyə dəfələrlə xəbərdarlıq edilsə buna məhəl qoymamış, sürücü barəsində törətdiyi inzibati xətaya uyğun olaraq müvafiq protokol tərtib olunaraq baxılması üçün yerli rayon məhkəməyə göndərilmişdir. Məhkəmə 511-ci maddənin tələbini pozduğu üçün barəsində sürücü hüququ 1 il müddətinə məhdudlaşdırılmış və inzibati qaydada 15 gün müddətinə həbs etmişdir.